Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 26 iyul saat 10 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. İsmayıllı, Ucar, Ağsu, Göyçay, Şamaxı, Ağdaş rayonlarının bəzi ərazilərində arabir leysan xarakterli intensivləşən və şimşəklə müşahidə olunan yağıntı buludları qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin davam edəcəyi, Quba Xaçmaz, Dağlıq Şirvan, Şəki Zaqatala, Mərkəzi Aran iqtisadi rayonlarının bəzi ərazilərində arabir yağıntılı olacağı, şimşək çağacağı, yağıntıların ayrı-ayrı yerlərdə leysan xarakterli intensivləşəcəyi proqnozlaşdırılır. Dolu düşəcəyi ehtimalı var.